Son zamanlar siyasi məhbusların səhətində ciddi problemlər yaşanır. Sizcə bunun əsas səbəbi nədir? Saxlama şəraiti ilə bağlıdır, yoxsa? Təbii ki, həm saxlama şəraiti ilə bağlıdır, həm də ki, bilirsiniz ki, Azərbaycan həbsxanalarında ümumiyyətlə bu tibbi yardım, tibbi təchizat məsələsində ciddi problem var. Ümumiyyətlə, əgər nəzərə alsaq ki, Azərbaycanın özündə bütövlükdə səhiyyə problemləri nə qədərdir? İndi təsəvvürünüzə gətirin, çöldə olan bir xəstə normal müalicə üçün normal həkim tapa bilmirsə, indi təsəvvürünüzə gətirin, Sovet dövründən qalmış baza ilə işləyən, həm savad olaraq, həm təchizat olaraq işləyən oradakı həbsxanadakı müəssisələr orada xəstələnən məhbuslara necə şəfa verə bilər ki? İkinci tərəfdən də başqa bir cəhət var, laqeydlik məsələsi. Bilirsiniz ki, Azərbaycanda cəza çəkmə müəssisələri insanı təkcə azadlıqdan məhrum etmir, həm də sanki insanlıqdan məhrum etmək zehniyyətini daşıyırlar. Bu da elə eyni şəkildə sovet psixologiyasından bağlı olan bir zehniyyətin daşıyıcılığı olmaq deməkdir. Və bu baxımdan həm saxlama şəraiti, həm laqeydlik, həm tibbi təchizatın olmaması, oradakı həkimlərin bilik səviyyəsinin aşağı olması bu kimi problemlərin yaranmasına səbəb olur. Və bilirsiniz ki, son dövrlər siyasi məhbusların da oradan da arasında artıq bir çoxlarının səhhətində ciddi problemlər var. Biz bugün elə Əfqan Sadıqovla bağlı toplaşmışıq. Amma bundan əlavə Elnur Fəradcovun səhhətində ciddi problemlər var. O şiş xəstəliyindən əziyyət çəkir və şiş xəstəliyindən əziyyət çəkən bir adamı təsəvvürünüzə gətirin, aylardır ki, aparıb tubzonda saxlayırdılar və nəhayət özləri də gördülər ki, onun vəziyyəti kritikləşib, indi onu müalicə müəssisəsinə götürüblər. Şamın Əbdüləliyevin aldığı güllə yaralarından ciddi problemi var. Demək ki, Cabbar Cabbarovun ciyərində bundan tutulana qədər ciddi problemlər olub. İndi artıq onlar həddən artıq kritik bir aşamaya keçib. Sonra Rufullah Axundovun problemləri var bizim bildiyimiz və ev şəraitində əslində bu cəhətdə məhkəməsi gedən Əbülfəz Bünyadovun səhhətində problemlər var. Yeri gəlmişkən Əbülfəz Bünyadovla mən bu səhər danışdım və o dedi ki, hətta mənim indiyə qədər o sarğılarımın dəyişdirilməsinə, yumama belə gələn insanlara həkimə icazə vermirdilər. Təsəvvürünüzə gətirin, indi də onu mediada işıqlandırdığına görə adamın ev telefonunu polislər çöldən kəsiblər kabelini və dünən o usta çağırıblar ki, o kabeli birləşdirsin, o ustanı belə qovublar. Yəni, ölkədəki siyasi məhbusların səhəti ilə bağlı, bütövlükdə onlara olan münasibətlə bağlı biz qısa olaraq bunu deyə bilərik, get-gedə aqressiya daha da artır, sanki insanların insanlara bir insani münasibət də deyil. Bu artıq, mən başa düşürəm, onlar əmr yerinə yetirirlər, amma insanlıq olan yerdə bəzən fərdi olaraq heç olmasa nələrsə etmək mümkündür və mən buradan müəssisə rəhbərlərinə səslənib onu deyirəm ki, sizə bilirik ki, müəyyən tapşırıqlar var, müəyyən əmrlər var, amma əmr qulu olduğunuzun da fərqindəyik, amma siz robot deyilsiniz axı, ən azından o proqramlara bir balaca dəyişikliklər eləyə bilərsiniz.